Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Sizi Kanal S-dən odlu, alovlu, yanar salamlarımla bu axşamda salamlayıram. Bugündən itibarən Kanal S-də Xeyirli Axşamlar layihəsi artıq canlı-canlı, cap-canlı olduğunuz məkanlara qədər, evlərinizə qədər gələcək. Bugün də möhtəşəm qonaqlarımız var. Xeyirli Axşamlar uzun illərin çox böyük bir layihəsidir və qısa müddət ərzində də artıq mənim tərəfimdən təqdim olunur sizlərə. Kanal S-də hər axşam saat 21:00-da başlayan Xeyirli Axşamlar 23-ə qədər davam edəcək. Odur ki, yaxın əyləşin. Hörmətli tamaşaçılarımız, beləcə qeyd etmək istəyərdim ki, proqramımızın ARS-yə gəlməsində təbii ki, Kanal S-in əməkdaşları var, Xeyirli Axşamların yaradıcı heyəti var, hər birinə dərin təşəkkürümü bildirirəm. Başda Zərifə Tapdıq qızı olmaqla bizim orada qeyd etmək istəyərdim ki, rejissorumuz əyləşib, Kamranı buradan salamlayıram. Həmçinin Orxan müəllimi salamlayıram buradan, səs rejissorumuz Boyramı salamlayıram buradan və bizim operatorlarımız buradadırlar. Qeyd edim ki, Elgün, Tunar, Namik, Hüseyin, Sənanam, Familəm, Rafiqəm və Rəşada təşəkkür edirəm. Odur ki, xeyirli axşamlar başladı. Bizim baş sponsorumuz, qeyd edim ki, Florence Tibb Mərkəzidir. Əlaqə nömrəsinə gəlincə baş sponsorumuzun 055-866-84-44-dür. Həsən bəy Zərdabi 78V ünvanında fəaliyyət göstərən Florence Tibb Mərkəzi özündə ən son standartlara cavab verən tibbin xidmətlərini birləşdirir. Ali dərəcəli həkim, mama-ginekoloq Arzu Məhərrəmovanın rəhbərliyi altında fəaliyyət göstərən Florence Tibb Mərkəzinin xidmət sahəsi çox geniş bir profilə malikdir. Beləliklə, burada ginekologiya, andrologiya, terapiya, nevrologiya, pediatriya, uşaq və böyüklər üçün stomatologiya, fizioterapiya, hicama və zəli terapiya, həmçinin Avropa standartlarına uyğun şəkildə təşkil olunmuş bütün növ laborator müayinələr mövcuddur. Qeyd edim ki, Florence Tibb Mərkəzində Amerika texnologiyası ilə hazırlanmış CO2 fraksional lazer aparatı ilə müalicə, ultrasəs və EKG müayinələri də təcrübəli həkimlər tərəfindən həyata keçirilir. Florence Tibb Mərkəzi həm də bütün növ laborator analizlərlə yanaşı EKG müayinəsi evlərə çağrı xidmətlərini həyata keçirir. Dəyərli pasientlər dəqiq və düzgün müalicə almaq üçün xarici ölkələrə getməyə heç bir gərək yoxdur. Florence Tibb Mərkəzi daima sizlərin xidmətindədir və əsasən də qeyd edim ki, stomatologiya bölməsində böyük endirimlər var. Dekabr ayının sonuna qədər Dünya Azərbaycanlıların Həmrəli və Yeni İl Bayramı günündə 50% endirimlər sizi gözləyir. Blomlar, yəni dişlərinizdə blom qoydurursunuzsa, sizə Florence tərəfindən dişlərin ərfdən təmizlənməsi hədiyə olunur. Təşəkkür edirəm Florence-ə və bizim ikinci baş sponsorumuz var. Bu isə Femina Xəz və Dəri Qaleriyasıdır. Xanımların sevimlisi Femina Xəz Dəri Qaleriyası hər il olduğu kimi bu ildə xanımların zövqünü oxşayacaq xəz və dərilər ilə alıcılarını sevindirir. Sədərə Ticaret Mərkəzində 2 mərtəbəli Elit A girişində yerləşən ünvanımıza yaxınlaşaraq ən son dəbə uyğun modellərimizlə tanış ola bilərsiniz. Femina Xəzin həzzini yaşa, hər bir xanımın qarderobunda heç olmasa bir ədəd də olsa Femina Xəz olmalıdır. Samira Ali Maryamın qarderobunu açanda maşallah bir-birindən gözəl, rəngli, gözəl xəzləri var. Odur ki, təşəkkürlər Feminaya. Və hörməti tamaşaçılarımız, qeyd etmək istəyərdim ki, bugün bir-birindən gözəl qonaqlarımız olacaq. Elə istəyərdim ki, ilk nəğməli qonağımızı təqdim edək. İlk nəğməli qonağımız artıq studiyamızdadır. Uzun illərin dəyərli bir dostu, dəyərli səsi, Azərbaycan mədəniyyətinə, incəsənətinə uzun illərdir xidmət göstərir bu balaca canı ilə. Azərbaycanın əməkdar artisti Lalə Məmmədov öz mahnısı ilə təşrif buyurur. Xoş gəlib, səfa gətirib. Həyatda hər şey yalandı sevgidən başqa. Sevirsən sən yerin var qəlbimdə ən başda. Silməkən sevgilər çox anidən Elə sev, sevil, ömrün boyunca hər zaman olsun yanında sevdiğin insan bu dünyada. Bu qədər təbii, sonsuz mükəmməl aləmin içində gərək heç zaman yanılmaya biz bu seçimdə. Gözəl, səmimi duyğular varsa Xoş
güzeldir, aşk dolu hayatta. Ahı bir defa gelmişiz biz bu hayata. Bu dünyada var seven yüzlerle, minlerle. Değir sevgi hissolunur adi sözlerle. Olur belli bir yüreğde, bir de gözlerde. Ah, var olma, yaşama değil. Eyle sev, sevin, ömrün boyunca her zaman olsun yanında sevdiğin insan bu dünyada. Bu kader tabii sonsuz mükemmel. İcazə verin, mən bir bəy olaraq bu gülü sizə təqdim edeyim. Elə bil ilk dəfədir, belə deyim də, tanış olam sizinlə. Lalə xanım, çoxdandır. Mən gəl ki, mən gözümün qabağında böyümüşəm. Çoxdandır mən bu həyəcanı sizdən gizlədirdim, Lalə xanım. Mən sizi sevirəm, Lalə xanım. Lalə, inanmıram ki, bu sizsiz. Valla, sağa da baxdım sənə, sola da baxdım. Valla, sən deyilsən bu. Yaxşıdır. Tamam, fərqli birisən. Əməkdar artist. Böyük qullar gəlir. Məmmədova buradadır. Xoş gəlmişsən əzim. Təşəkkürlər, çox sağ ol. Çox təşəkkür edirəm. Bir də sənə təbrik edirəm bunlar. Sən efirdə başqadır yerin. Çünki biz sənətçilər, biz bilirsən səni necə çox istəyirik. Hətta bizim xəstimizə dəymək istəsə belə biz ondan yenə ikisi bencimirik. Çünki hər şey o qədər yerində, o qədər belə duzunda, ləzzətində eləyirsən. Bugün deyil olacaq. Mən Lalə xanımı elə, belə deyim də, ürəyimə yaxın yerdə eləşdirirəm. Azərbaycanın əməkdar artisti, gözəl xanım, qəşəng xanım, bugün incəlikdən falan, onun belə deyim də, bu formada qalmağından söhbət açılacaq, danışacağıq. Və qeyd etmək istəyərdim, elə çiçəklər görə də dərin təşəkkürümü bildirmək istəyərdim. Geekboxların, güllərin ən kreativ, heç bir yerdə olmayan hədiyələrin ünvanı Zəngin Çoban. Qeyd etmək istəyərdim, Zəngin Çoban, Flowers Zəngin Çoban, Geekboxların Zəngin Çoban olaraq mən deyərdim ki, Instagram hesabı da var. Həsən Əliyev bir ünvanda yerləşir. 077-227-28-29 əlavə nömrəsidir. Beləcə, təşəkkür edirəm və qeyd etmək istəyərdim ki, Lalə əzizim, xoş gəlib, səfa gətirmişsən. Doğrudan da inanılmaz dərəcədə dəyişilmişsən. Nədir bu? Təzə mənzili alandan deyəsən, yiyib içmirsən də, evə ərzaq falan da alınmır, əməlli başlı büdcəyə də, özvə də, belə deyim, yaxşı mənada təsir göstərib. Valla, mənim nə dəyişiklik görsə, bilin ki, onun arxasında Elnur dayanıb, Elnur Əsənov dayanıb. Arıqlamağımdan tutulmuş, kökəlməyəmə qədər, nə bilim. Yox, yaxşı mənada insanın yanında belə bir dostun olmağı böyük mükafatdır. Qaldı ki, bu dəyişikliklər hamısı daxildən gələn şeylərdir. Çünki daxildə insan o dəyişikliyi hiss eləməsə ki, onun zamanı çatır. Bax, mən bunu hiss eləyirəm və mən bunu daşıya bilərəm. Bu olmayınca olmayacaq. İstəyirsiniz, 100 cürə dəyişin, içdən qəlbən onu hiss eləməlisiniz. Məncə, o mənim iç dünyamla bağlıdır. Biz artıq, belə deyim də, bir 30 ilə yaxındır ki, aradasa tanışdığımız vardır. Hayır, bəs demirəm, sənin gözün qabağında biraz yaşı da dilimə saldın. Sənin gözün qabağında böyümüşəm. Allah Lalənin o gözəl gözəl, o gözəl o iki qız övladını qorusun, maşallah. Allah saxlasın. Lalə bu, belə deyim də, keşməkeşli yolda həm atı oldu onlara, həm anı oldu onlara. Ola bilər ki, mən deyərdim ki, yəni tamaşaçılara bunları sızdırmadı, amma içində o bunları çəkdi. Şükürlər olsun. Hər şey gözəldir. Şükürlər olsun.
Və hörmətli tamaşaçılarımız, bizə xüsusi belə deyim də istəkləriniz varsa, ümumiyyətlə bizimlə əlaqə yaratmaq istəyirsinizsə, ad günü, xoş günü təbriklərinizi ekranda da görürsünüz bizim əlaqə nömrəmizi. Mütləq zəng vura bilərsiniz, SMS ata bilərsiniz və ya da Instagram hesabımızın direct bölməsinə də yazmaq imkanınız var. Və mənim iki gözəl qonağım da olacaq. Elə istəyərdim ki, bugünkü rəngarəng belə deyim efirimizi biraz da rəngarəngləşdirək. İlk olaraq istəyərdim elə hal-hazırda dəvət edən bura mən Best Model of Azərbaycan Azərbaycan Beynəlxalq Model Müsabiqəsinin Azərbaycan üzrə direktorudur, həm də təşkilatçısıdır. Hal-hazırda Elxan Paşayev studiyamıza təşrif buyursun. Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Xoş gəlmisiniz. Xoş gördüm. Xoş gəlmisiniz. Necəsiniz? Xoş gördüm. Təşəkkür edirəm. Siz necəsiniz? Yaxşı olasınız. Buyurun, əyləşin. Necə gedir işlər? İşlər süper. Əla. Bundan da yaxşı olacaq mənə elə gəlir ki. İnşallah. Əladır hər şey. Sizin işlər necədir? Şükürlər olsun. Bugün kanalım çox maraqlı mövzular ətrafında sizinlə qonaqlarımızla bərabər söhbətimiz olacaq. Və daha bir qonağım var mənim. Qeyd etmək istəyərdim ki, Boyakar Sənət Evinin rəhbəridir Zeynəb xanım Şahverdiyeva. Dəvət eləyək onu bura. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Xoş gəlmişsiniz sizdə. Sizi burada əyləşdirəcəm mən. Burada əyləşdirəcəm. Xoş gəlmişsiniz sizdə. Necəsiniz? Ay Zeynəb xanım, yaxşısınız mı? Narvan. Yaxşı olasınız inşallah. Lalə xanımla tanışlığınız var idi yoxsa necə? Toylardan tanıyırıq, belə mahnılarını qulaşırıq, var idi əlbəttə. Sizi necə Elxan bəy? Yəni çalışdığım sahədən dolayı belə deyim də show business demək istəmirəm, amma ki səhnəmizin doğrudan da parıldayan ulduzlarından biridir. Səsinə özünə çox böyük hörmətim var. Real çox da ünsiyyətim olmamışdı, amma efiniz vasitəsilə də oldu. Lalə xanım, yox, çəkinmədən mən qeyd edim ki, Lalə xanım sənətkardır. Birazdan elə bu barədə də ətraflı söhbətlərimiz olacaq. Sənətkardır. Onun o billur səsi bizim estradada heç kəsdə yoxdur. Razılaşırsınız Zeynəb xanım mənimlə? Əlbəttə razıyam. Ümumiyyətlə bir boyakar xanım olaraq, bax siz də sənətin incə sənətin bir qoludur da sizin işinizdə. Əlbəttə. Sizin işiniz bundan da çətindir. Nə düşünürsünüz? Necə belə deyim də cizmək olar o boyalarla falan da hansı rəngi görürsünüz Lalə xanımda? Bütün rənglər var Lalə xanımda. Mən belə düşünürəm ki, özü o qədər incə gözəl xanımdır. Belə yaxın münasibətdə ilk dəfə də oluram, amma ona baxmayaraq çox müsbət aurası var, pozitiv insandır, çox yaxşı. Amma bizi Lalə xanımla bir-birimizə o künəfə birləşdirdi. Bir dəfə çoxdan, yəni danışıram sizə bəlkə də 20 neçə il bundan öncə proqramıma gəlmişdi. Onda o qədər künəfə idi. O künəfəni yiyən Lalə xanımla indikini müqayisə eləsəz, deyərdiniz ki, budurmu həmin Lalə xanım? Budurmu həmin Lalə xanım? Gül məndə hələ də durur. Verilişdə Anarın qonağı olmuşdum və verilişin o zamanlar dəstəkçisi olan bir Türk mətbəxi idi. Dedi ki, mənə veriliş qutarında sonra Lalə xanım gedirik künəfə yeməyə. Mən də sözün açığı elə bilim zarafat edir. Çünki belə verilişlərimiz demək olar ki, yox idi. O vaxt ümumiyyətlə yox idi. Hələ o vaxtından bilirdi sən çörək verən oğlarsan. Mən verilişdən sonra o şəkil hələ də məndə durur. Anar, mən uşaq ikimiz də orada baxıram şəkillər belə. Oturmuşam, künəfə bir qonaqlıq verdim mənə ana. Onun dadı hələ də heç ondan sonra nə qədər künəfə yedim onun dadı. Onun dadı yoxdur. Lalə xanım yer gəlmişkən, Zeynəb xanım, Elxan bəy mənim toyumda da olub. Qarlı, sazaqlı bir toy idi. Heç kimin bir-birinə mikrofon vermədiyi bir ərəfələrdə. Həmin anda bu balaca canı ilə bu qız, Nasbəri Dostəliyevadan, Mətanət İskəndərlidən, onlara bir hayhəşir saldı ki, Tümzalə Ağayvan əlindən mikrofonu aldı, oxudu. Yadınızda da yəqin ki. Məcburdur, o mən idi. Valla siz idi. Onda da o hit mahnılar var idi, o hit mahnılarının. Ümumiyyətlə, Lalə xanımın bugünə qədər ifa etdiyi mahnılar var. Yəni, hamısı öz möhürüm vurub. Yəni, kifayət qədər Lalə xanımın repertuarında o qədər gözəl mahnılar var ki, o möhür vurub, bugün də yaşayacaq. 50 il bundan sonra da keçsə, Lalə xanım mahnılarını hələ eşidəcək. Yəni, FM radio dalğasında hər zaman yiyilən mahnılar elə bax Lalə xanımın ifasında da eşidirik. Çox sağ ol, Anar. O qədər yəni belə içdən səmiyyət və bir qram da, bir zərrə də şübhəm yoxdur. İndi mahnılar deyəndə radioda yəni çalışan bir insan kimi o vaxtı rəhmətli Rəhim Rəhimli deyirdi ki, əşi gəlirsən radioya deyir, kompüter belə açırsan müğənnilər mahnı, bir röyada bir də sənsən. Mahnı başlayıb qutara bilmişsən yəni. Bu barədə söhbətimiz davam eləyəcək, amma çox qısa, çox qısa aramız var. Reklamlar gəlir, biz xeyirli axşamlarda görüşəcəyik.
Axşamınız bir daha da xeyir olsun. Bizə yenicə qoşulan tamaşaçılarımız bugündən etibarən kanalı istə xeyirli axşamları canlı-canlı, cap-canlı izləyirsiniz. Düz saat 23-ə qədər bərabərliyimiz baş tutacaq. İnşallah qeyd etmək istəyərdim ki, davam eləyəcək. Və bizə qoşulmaq istəyənlər təbii ki, ekranda gördüyünüz Instagram səhifəsi ilə tanış ola bilərsiniz. Həmçinin mobil nömrəmizdən də yararlanmaq imkanınız var. WhatsApp nömrəsi, belə deyim deyə, ixtiyarınızdadır. Və şəhər nömrələrimiz də var. Odur ki, zəng vurun, SMS-lər göndərin bizə. Və uzun illərin top qatarı, Lalə xanıma bu çox tanışdır. Yəni, hər vaxt bu top qatarda bizim sərnişinlərimiz olurlar. Elə Elxan bəy də buradadır, Zeynəb xanım da buradadır, Lalə xanım siz də buradasınız. Bəlkə bir nəzər ataq, görək son, belə deyim də, çəkilən kliplər falan, ümumiyyətlə, Azərbaycanda hansı kliplər çəkilib son günlər ərzində, o da bizim top qatarımızda sərnişinlərimiz tərəfindən vaqonlarda yer alıblar. Gəlsin top qatar. Yine doğru mi fasol? Açın yüreğimi.
Uzun illərin top qatarı idi. Platformamıza yaxınlaşdı və 10 sərnişinimiz hansı vaqonlarda əyləşmişdilər. Onlardan da xəbəriniz oldu. Yeri gəlmişkən bu həftədən xanım Zərgərli artıq sizi salamladı 8-ci vaqondan. Və xanım Dostəliyeva da irəli keçmişdi, amma deyəsən Gülü bacı yavaş-yavaş top qatarı tərk eləmək üzrədir. Gülüstan Əliyevadan söhbət gedir. Lalə xanım, kimə ağız burun nəydiz? Yəni kliplər gedəndə. Yığmadım, ümitsiz elədiniz. İstəyirsiniz o çəkilənləri reklam arasında, həmin top qatar gedən ərəfədə çəkdiklərini uşaqlar hamısını çəkiblər. Göstərin. Yaxşı, kim idi o? Kimi bəyənmədi? Səmimi deyəydi, hə? Mikrofonu açıq, özünüz də bilirsiniz, elə məqamda mikrofonu söndürmək lazımdır. Aha. Məsəsim düşməyim, aydan nə materiallar getdi. Gülüstan Əliyevadan danışdınız. Oradakı o mahnıların içərisində mənim birinci favorim Gülüstan xanım mahnısıdır. Nə danışırsınız? Təşəkkür. Mən hətta öz şəkillərindən ibarət mənim səhifəmdə var. Onun mahnısına bir parça, Murad Zeynal Abdinin mahnısıdır. Yeri gəlmişkən, Muradla yeni bir mahnı bugünlərdə işıq üzü görəcək. İndi sən Duxun var, onu orada top qatarda qoymuyorsan. Onda Gülüstan getdi qabağa. Getdi qabağa Gülüstan Əliyeva. Sonra orada bəyəndim, çoxsunu bəyəndim. Bir də Nasbəri xanım, yəni belə qulağıma dəydi, bu türk mahnısıydı deyəsən. İndi oxusun da, indi güvə... Mən nə deyirəm ki, mən dedim, mən söz dedim. Yox, yəni ki, o biraz qulağıma yeni bir şey kimi dəydi. Amma əksinə mənim Nasbər xanımın o türk mahnısı belə rəngərəng bir klipi idi. Xəstinə niyə deyirsiniz ki? Nasbər xanımın bir aşıq mahnısı var. Elnurla biz onu çox sevirik. Yol gedən dözdə onu qoyuruq. İndi başa düşmək, indi ondan başqa mahnı oxumasın. Ay saçlarım. Niyə onun səsinə uyğun çox gözəl mahnı. Yəni o məndə məsəl üçün istəsəm də alınmaz. Bu Nasbər xanımın bir sikatası da aşıq olub. O, onu gözəl hiss edib oxuyub, yəni onu mən nə deyək? Birazdan biraz irəliyə doğru da gedərik. Yer gəlmişkən qeyd etmək istəyərdim ki, Elxan bəy, siz də tamaşa elədiniz, baxdınız. Ümumiyyətlə, kliplərlə falan aranız necədir Azərbaycanda çəkilən? Çox gözəldir, yeniliklərə hər zaman dəstəkləyirəm. Aha. Sadəcə olaraq bu top qatarınızda ən çox diqqətimi çəkən Roza xanımın mahnısı oldu. Amma ki, favorilər arasında desəniz, əlbəttə ki, top divamızın mahnısı məndə də hər hal-hazırda. Parol məndə çox gündəmdədir, çox sevdiyim və son zamanlar demək olar hər gün qulaq astım mahnıdır. Amma daha çox sürətli giriş olaraq məncə Roza xanım bu mahnından partladar. Onda mənə elə gəl ki, siz daha çox pop musiqiləri qulaq asırsınız. Yəni, çalışdığım alana baxsaq, düşünürəm ki, daha çox dinamik mahnılar daha çox diqqətimi çəkir. Onda biz də Zeynəb xanımla Mələxan Məybuba mahnısına qulaq asarıq. Yer gəlmişkən, bizə hal-hazırda telefon zəngimiz var. Lalə xanım, deyəsən, sizinlə bağlı zəng gəlib. Alaq mı telefonu? Alo, axşamınız xeyir olsun. Alo. Bəli. Axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Mən Lalə xanımla danışmaq istəyirdim. Çox istəyirəm mən onu, həddən artıq çox istəyirəm. Bütün mahnılarını da sevirəm. Hansı mahnılarını bilirsiniz məsələ? Bilirəm, yox, bilirəm, mənim yaşıma uyğun deyil bilməklərim, amma mən hamısını, bütün mahnılarını çox istəyirəm. Birin zümzüm eləyin də. Yox, bilmirəm, məktəb illəri deyil, və indi də sevil oxudu, bütün mahnılarını çox istəyirəm mən onu. Çox sağ olun, çox təşəkkür edirəm. Özüm də çox istəyirəm, çox istəyirəm, lap çox. Can, çox sağ olun. Adınız neydi və haradan zəng vurursunuz bizə? Sumqayətdən yığıram, elə balam kimi istəyirəm mən onu, elə özünü də, mədəniyyətini də, özünü aparmağını da hamıdan çox istəyirəm. Var olun, çox təşəkkür edirəm. Adınızı da öyrənək sizin, görək Lalə xanım. Adım Səadət xanımdır, Sumqayətdən. Mən haçan harada Lalə xanımı görürəm, çevirib mütləq ora baxıram. Təşəkkür edirik, çox sağ olun. Lalə xanım da harasa çıxır ki, onu bir görək bəyənək də. Çox xoş oldu, Səadət xanım, çox sağ olun. Mən belə kimsə bir sevgi etiraf eləyəndə, bir insan tək sevinmir də, mənə məsələn içimə bir məsuliyyət də olur. Deyirəm ki, görürsən, o sevgiyə mən layiqəm, məsələn, bu adamın bu qoyduğunda sevgisinə. Çox sağ olun, çox təşəkkür edirəm, doğrudan çox duyğulandım. Həqiqətən, var olun, çox sağ olun. Təşəkkür edirəm. İnsanı, sənətçini, yəni sənətçinin sənətçi olmağında sənəti ilə yanaşı bir xalqın sevgisidir ki, onu sənətçi eləyir, sənətkar eləyir. Həkimi həkim eləyən onun xəstələridir, müəllimi müəllim eləyən onun şagirdləri, tələbələridir. Yəni, bizim qazancımız da əslində
mənəvi tərəfləri tamaşaçı sevgisidir də. Onu heç bir pulla almaq olmaz. Mən məsəl üçün üzünü görmədiyim, səsini ilk dəfə eşitdiyim bu xanım mənə elə bir qol qanad verdi ki, mən hələ günlərlə o yadıma hər düşəndə deyəcəm, nə gözəl ki, belə insanlar var, belə kənardan bu cürə sevgi bəsləyirlər. Çox sağ olun, çox minnətdaram. Zeynəb xanım, sizdə işlər necə gedir? Sizin də yəqin tələbələriniz var, əlbəttə. Yəqin belə deyim, bu həvəs, istək. Neçə yaşından qaynaqlandı sizdə? Yox, nə vaxt hiss elədilər? Mən İqtisad Universitetinin Dizayn Fakültəsini bitirmişəm. Amma istək, həvəsim bu keramikaya olan həvəsim 2015-ci ildə Türkiyədə yaşadığım dövrdə çox maraq göstərdim və bu sahəni Azərbaycanda bir niş sahə olduğu üçün bildiyim üçün və bu qərar aldım ki, burada bu işi görüm Azərbaycanda, Bakıda. Və 2019-cu ildən rəsmi olaraq fəaliyyət göstəririk. Bizdə masterclasslardır, dərslərdir. Biz də sobada bişir bu, indi sizə təqdim eləyəcəyik birazdan da hədiyələrimizi. Ha, hədiyələrimiz də bəli, var. Bəli, hədiyələr. Nə yaxşı ölmürəm hədiyə üçün. Bizdə master klaslarımız olur, belənçinə də yəni çoxdur növ. Məsəl üçün, yağlı boya üzərində şəkillər çəkirik, uşaqlardır, böyüklərdir. Yəni bizdə yaş həddi yoxdur. Məsələn, bizim tələbəmiz olubdu, 60 neçə yaşında bir xanım idi. Gəl dedi ki, mən öyrənmək istəyirəm. Haradasa bir 8 ay bundan öncə idi. Amerikaya keçəcəkdi. Dedi ki, mən uşaq vaxtında həvəsim var idi bu işə və icazə vermirdilər mənim papam, mamam ki, sən həkim olmasın, biz həkimik, sən də həkim olmasın. Və mən indi oğlum Amerikada yaşayır. Mən burada işdən çıxıram, köçürəm Amerikaya və bu işi orada istəyirəm ki, davam elətdirim. Yəni, uşaqlıqdan gələ... bilməyəcək burada, yoxsa necə? Yox, məni yox. O 63 yaşında xanımla söhbət gedir ki, onun oğlun yanına köçürdü. Yəni ona görə o da işi orada davam elətdirmək istəyirdi ki. Məsələn, yəni... Zeynəb xan, bu yaxınlarda əməkdar artist Suğra Bağırzadə bizə təşrif buyurmuşdu ona. O da sevir belə deyim də boyalarla çalışmağı. Çox gözəl onda əsərləri var həqiqətən də. Yəni çox sevinirəm ki, yəni bu sənətə bu qədər həvəs, maraq var. Uşaqlıq dövründə ümumiyyətlə yəni olub bunun işartıları sizdə yoxsa necə? Əlbəttə şəkil çəkmək olubdu. Gör, amma evi eşiyinə günə qoymuşsan nərəfələrdə boyalarla falanla. Hə, eynən. Yəni, amma çox maraqlı bir işdir. Həqiqətən, insana rahatladan, mənəvi bir rahatçılıq tapıram şəkil çəkəndə. Ya, bir gün təklif buyurub gəlib, bizdə qaleriyada şəkil çəkə bilərsiniz. Gildən özünüz, əlinizdən nəsə bir qab düzəldə bilərsiniz. Yəni, sərbəstdir də bu? Bəlbəttə. Nə gözəl, nə gözəl. Elxan bəy, olmuşsunuz? O... Əlbəttə ki, Zeynəb xanımla zətən tanışdığımız da bizim proyektimizin çərçivəsində olub. Gildən nə düzəltmişsiniz orada? Valla, mən yaradıcılığımı daha çox podium üzərində daha profesional qura bilirəm, amma qablarla bağlı bir o qədər də aram yaxşı deyil, alınmır. Amma yox, çox kişi şəkil çəkib, ən azı yolu çəkmək okey, amma gildən biraz dostlaşa bilməmişəm hələ ki. Zaman olduqca, amma çox kreativ işdir əlbəttə ki. Düşünürəm ki, kiçiklərimiz balacalar üçün də çox maraqlı olur. Məsələn, bir neçə dənə Zeynəb xanımın təşkil etdiyi masterclasslarda iştirak etmişəm, hətta sosial layihələrdə belə varlar. Belə deyim də, yalnız Bakıda deyil, tutalım, deyir özəyi Bakıdadırsa, səs orağı bizim bütün Azərbaycan ucuqar kəndlərindən belə gəlir. Bir neçə sosial layihələrə belə qatılıb, əlbəttə ki, mən də olmuşam dəstək olaraq. Yəni, necə deyək, təqdirə layiq bir sənətdir, dəstək olunası sənətdir. Düşünürəm ki, bu qədər gərgin iş rejimindən sonra hər kəsin ehtiyacı olan bir işdir o. Yəni, zövq alınası bir işdir. Bir də qeyd edim ki, bizim bugün qonaqlarımız Elxan Paşayevdir. Best Model of Azərbaycan beynəlxalq model müsabiqəsinin Azərbaycan üzrə direktorudur, həm də təşkilatçısıdır. Bəli, xoş gəlmişsiniz. Bəli, xoş və həmçində bizim daha bir qonağımız da Boyakar Sənət Evinin rəhbəridir. Zeynəb Şəhvirdiyevadır. Siz də xoş gəlmişsiniz. Amma mənə elə gəlir ki, Lalə xanımı o gözəl, kübar, billur səsini eşitməyin zamanı gəldi. Gəlin elə əməkdar artistimizi yenə səhnəyə dəvət edək. Xeyirli axşamlarda o qəşəngi. Amma mən hələ də inanmıram bu Lalə Məmmədovadır. Çünki canlı olaraq bəlkə 8 ildir görüşmürük də sizinlə. Axırıncı o aşı yediyimdir. Hə, aşı. Mən də yeyib bitirənlərdən. Olmuşsunuz ya, bir 5-6 il bundan qabaq olmuşsunuz. Bir dəfə də Qazandan aş göndərdiniz. Oturduq Mələxan Məyibova ilə. Qazanımı da qaytarmayı biləsiniz. Mahnı, mahnı gəlsin Lalə xanımdan. Eşidək. Esmer için ölürəm esmer için alam mənə düşmandır esmer için.
Məmmədova, Lalə Məmmədova, mükəmməl, gözəl, qəşəng. Və yeri gəlmişkən, hörmətli tamaşaçılarımız, daha bir qonağımız da olacaq bizim. Amma saxlamışam onu, birazdan onu dəvət edəcəm. O da gözəl, qəşəng, kübar xanımlardan biridir. O da gələcək ilə bugün xeyirli axşamlara bir belə deyim də bəzək gətirəcək öz gəlişi ilə. Və bizim qeyd etmək istəyərdim ki, sponsorlarımız da var. Spentem Plus kremidir. Dərini qısa müddətdə bərpa edən bir kremdir. Dərinin infeksiya riski olan bütün növ zədələnmələrində sıyrıntı, cızılma, aşılanma, yanma o cümlədən ayaqların xorası, yara xəstələri və hamısı bunların ötəsindən gəlinir. Çox qısa aramız var. Reklamlar, reklamlardan sonra xeyirli axşamlar. Bizə yenicə qoşulan tamaşaçılarımız Kanal S-də hər axşam saat 21-də Xeyirli Axşamlar layihəsi başlayır. Azərbaycanın ən tanınan simaları məsələ Xeyirli Axşamlara təşrif buyururlar. Bugün Kanal S-də ilk dəfə olaraq canlı yayımlanırıq və ilk dəfə olaraq canlı yayıma başladıq saat 21-dən. Bizə zəng də vura bilərsiniz, SMS-lər də göndərmək imkanınız var və qeyd etmək istəyərdim, Instagram səhifəmizin direct bölməsi də ixtiyarınızdadır. Sizin hər vaxt yazın arzularınızı, istəklərinizi və WhatsApp xidmətimizdə fəaliyyətinizdədir. Qeyd etmək istəyərdim, hörmətli tamaşaçılarımız, bizim qonaqlarımız var. Elxan bəy burada əyləşib, xoş gəlib, səfa gətirmişsiniz. Zeynəb xanım buradadır, Lalə Məmmədova buradadır, öz gözəl nəğmələri ilə, musiqiləri ilə. Və mən hal-hazırda istəyərdim ki, bizim növbəti bir qonağımız var. Uzun illərdir ki, bu xanımı tanıyıram. Bu xanım uzun illərdir ki, Azərbaycan incəsənətində, Azərbaycan mədəniyyətində özünə məxsus yeri var, çəkisi var və uzun illərdir ki, elə bax bu xidmətlərinə görə də dövlət tərəfindən əməkdar incəsənət xadimi fəxr adına da layiq görülüb. Qeyd etmək istəyərdim ki, söhbət artıq bilirsiniz kimdən gedir. Mən həmişə ona dəb kraliçası deyirəm və Xələfbəyevlar ailəsinin elə son beşiyidir, elə mən deyərdim ona. Fəxriyə Xələfovanı dəvət eləyirəm. Axşamınız xeyir olsun, Fəxriyə xanım. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Xoş gördüm. Görüşün. Həmişə qəşəng, həmişə gözəl, həmişə kübar. Fəxriyə xanım, necəsiniz? Xoş gördüm. Zeynəb xanımla da görüşün. Bəli, çox xoşdur. Çox sağ olun dəvətinizə görə. Və axşamlarımız həmişə xeyirli olsun. Səhərlərimiz həmişə gözəl xəbərlərlə açılsın. Səmamız həmişə işıqlı olsun, günəşimiz həmişə bol olsun. Mən bunları arzulayıram və təbii ki, verilişimizdə hər zamanki kimi uğurlar, maraqlı efirlər və siz anons etdiniz ki, canlı yayıma. Bəli, bugün ilk dəfə. İlk dəfə biz canlı yayımdayız, nə gözəl. Çox xoşdur ki, biz... Dəb kraliçəsi. Hər zaman Fəxriyə xanıma bax belə deyirəm, həqiqətən. Çox sağ olun. Dəb kraliçəsi. Buyurun, əyləşin Fəxriyə xanım. Çox teşəkkürümü. Xoş gəlib, səfa gətirmişsiniz. O qədər hər zaman Fəxriyə xanım gəlmdə onun libaslarını süzürəm onu başdan ayağa ki, hər dəfə fərqli-fərqli libaslarda gəlir, geyimlərdə gəlir. Əvvəllər tez-tez heç olmasa bizi gəh Qarabağ aşına qonaq eləməyi var idi, özbək plovu dadırdıq, onlar da tərk edib artıq. Yəqin bu da işlərin çox olduğundan irəli gəlir. Yox, indi ən əsas trend, bilirsiniz də, indi hamımız buna çalışaq, rəyət edək, zərif görsənməkdir, kilolardan qurtulmaqdır. Bax, maşallah, bizim Lalə xanım, Elxan bəy, necə, Lalə xanımı podiuma dəvət eləyəkmi? Kriteriyaların tam gözündən vurur. Yox, Elxan bəy, biraz da çəki atsın, sonra dəvət eləyək. Yox, biraz da çəki atsın. Lalə xanım görsənməyəcək, onda görsənməyəcək. Yəni, kriteri odur ki, zərif olmaq, yəni çəki baxımından kiloları atmaq və bu trenddir, indi dünyada trenddir. Hamı çalışır ki, bilirsiniz necə, çox-çox-çox belə deyim ki, arıq görsənsin, bu hamının hədəfidir. Ona görə plov, aş... Yox, bu dəfə artıq Naxçıvan köçəsini o vaxt yedi, Naxçıvan köçəsi. Bəli. Öldürür deyə məni, kökə yox, köçə, Naxçıvan köçəsi. Yəni ki, əsas odur ki, dadı damağımızda qalıbdır və mükəmməl. Yəqin ki, tamaşaçılarımıza da biraz daha da elə bir xatırlatma eləyək bu. Sizin radioda təqdim etdiyiniz yanar saat. Doydum şovda, Fəxriyə xanım bilirsiniz, süfrələri olmuşdu, mükəmməldir. Maşallah, bilmirəm, Azərbaycan qızıdır da, həm Şuşalıdır, həm Naxçıvanlıdır, həm Qarabağlıdır.
biraz o podiumdan danışdıq. Zeynəb xan bizə nə olub ki? Göz Zeynəb xanla biz çıxa bilmərik İlxan bəy podiuma. Elə də Lalə xan, Lalə xan. Biz də yemərik sabahdan. Biz də yemərik, düz demirəm. Elə də deyilə Fəxriyə xan, biz də yemərik. Zeynəb xan da çıxar. Mən də yeməyəcəm. Elə Zeynəb xan da yeməyəcək. İkimiz elə bir yerdə o podiumu biz dağıdacağıq inşallah. Yeri gəlmişkən Fəxriyə xanın sözünə qüvvət. Fəxriyə xan o layihəmizdə bizə günlərin bir günü Lalə xan özü işte süfrə açmışdı bir dəfə bizə. Sonra bir dəfə dedi ki, mən sənin üçün aşın dadı damağımızdan getmə dedi, sənə bir aş göndərəcəm. Doğrudan da sağ olsun. Səhər proqramına göndərdi. Nə bilim 5-6 müğənni basıb yedilər onu hamısını elə bir qazana. O vaxtdan hər dəfə nə vaxt sən anar mən təzə evimə köçmüşəm. O qazanı gətir, qazanı göndər. Bir qazandır da. Nasbəri Dostəliyevanın cehizləri mənim evimdədir. Ərə getdiyi cehizləri, süfrəsi bizdədir, qabı bizdədir, qacağı bizdədir, hər şey bizdədir. Heç o istəmir. Gətirin də o qazanı da. Gətirin onun qazanın. Bu da rahatlaşsın. Mən də rahatlaşsın. Rəşad gətir. Gətir ey rahat. Gətir, gətir, gətir. Gətir, gətir. Rahatlaşdın sən Allah. Hə. Rahatlaşdın. Başka bir şey değil. Tezi bir mi senin? Bu bir sürü bu yani bir koşun adamı yemeği pişirmeye için. Bu indi dolu ya boştu. Yok bu boş da ama düz değil. Görsün sen dolu göndermişim boş kaldı. Hele aşın nesi gelir. Yok hey adamlar ne olar? Adam ben de bilirim bunu dolu kaytarmak lazım. Hediyelerimiz var. Ama kazanı ver, kazanı ver, kazanı ver, kazanı ver, kazanı ver. Qazanı ver. Ala, bu da sənin qazanın. İndi mən sənə bir buna qazana bir aid bir misal danışdım. Bir misal çəkəcəm. Bir restoranların birisində bizim bir yaxın dostumuz çalışırdı. Anam da o həmin restoranın məs kebablarını çox sevirdi. Mən də arada bir ona o da hər dəfə belə qazanda da plastmas qabda yox, qazan da göndərdi. Anam da elə açırdı belə baxdı. Bu qazan yaxşı qazandı. Qazan qalırdı elə. İkinci dəfə də elə. Üçüncü dəfə gördüm həmin dostumuz zəng elib Ramil bəgə də tanıyarsan. Dedi götürdü belə. Lalə xan, mamaya deyə yaxşı qazanlar gəlib göndərir. İndi bu da. Bu qazan sevdası babadan keçir. Deməli, o qazanı da artıq məndə rahatlaşdım. Valla, o biri dünyada da məni narahat eləyəcəkdi ki, qazanımı ver, qazanımı ver. Yaxşı ki, deyirəm, maşın qalmayıb, nəsə ev qalmayıb onu istəyə. Yer gəlmişkən, bayaq Lalə xanıma çiçəkləri təqdim elədim. Bu sizin çiçəyidir deyəsən də. Hə, bu da deməli sizindir. Zeynəb xanım, bax, bu sizin çiçəkdir. Fəxriyə xanım, bu da keçən çiçəklər də sizindir. Sevə-sevə, gülə-gülə aparıb belə deyim də evdə mənzilinizdə onlardan belə deyim də yararlanmaq, istifadə eləmək olar. Yəni düzdür, xanımlar hamısı çiçəklərdən gözəldirlər, amma çiçəyi də təqdim etmək lazımdır. Fəxri xanımla uzun illərdir tanışdığımız var. Maşallah, geyimləri öz yerində, ətirləri öz yerində. Hətta bir dəfə də Fəxri xanım şəxsən İlxan bəy, mən getdim onun hazırlanma qaydalarında biraz olsa mənə, yəni biraz göstərdi, başa saldı. Yəni kənardan ola bilər bizim gündəlik götürüb vurduğumuz o ətirlər necə uzun prosedurlardan belə deyim də qaynaqlanır. Hələ mən onun belə deyim də o iyi alana qədər Fəxriyə xanım nə bilim gecəsi gündüzü olmur. Bu iyi buna qatdım, bunu buna qatdım. Bu bundan alınarmı? Həmin belə deyim də bir çox da adları var idi. Nuray ətri mənim yadımda qalıb. İndi bilirsiniz necə bu necə yaranıb əslində bu həvəs? Bu elə yaranıb ki, bax təbiətdə bu gözəl çiçəklər var. İndi yəqin ki, qoxusu gəlir. Bəli, bir balaca gəlir. Yəni, insanlarda həvəs yaranıb ki, bu qoxuları necəsə istifadə etsinlər. Və ondan həvəs yaranıb ki, onlar ətirlər düzəlsinlər. Ya, təbii ki, bu orta əsrlərdən başlayır. Bu məsələ hələ Misir şahzadəsi Kleopatranın öz ətri var idi. O, onun üçün də ətirlər, hətta özü də düzəldirdi. Yəni bu həvəs yaranır ki, bu çiçəklərdən, gözəl qoxulardan, baxaratlardan ətirlər düzəldilsin və onlar özümüzə, ətrafımıza zövq versinlər. Yəni bu belə başlanıbdır və indi hal-hazırda təbii ki, bilirsiniz necə, ətir o qədər ətirlər düşünürəm ki, hamının öz sevdiyi ətir var, hamının öz zövqü var, öz seçimi var, amma razılaşarsınız məndən ki, ətir vurmadan biz sanki özümüzü elə bir ki, başqa cür hiss edir. Ətir gələndən sonra, qoxu gələndən sonra əhval-ruhiyyəmiz dəyişir. Bir də insan elə bir ki, arxayın olur özünə kimləsə öpüşəndə, görüşəndə. Bəli. Deməli, Fəxriyə xan bizə ətir gətirməsə də mənim ətirlərim var. Mən bilirəm ki, var. Ona görə ki, bilirəm ki, indi
Maşallah çoxdur. İstehsalçılar çoxdur. Lap yaxşı ki. Bu da ətirlərimizin cərgəsinə qoşular. Yeni brendlər yaranır, bəli. Yeni brendlər yaranır. Gözəl qablaşdırırlar. Gözəl dizayn verirlər. Aha. Bu da Lalə xanım sizindir. Zeynəb xanım siz də elə bir dənə amana mətəl sizə. O bəy üçün də axı. Deyin ki, o el xanımdır da. Deyin də, elə nə verirəm, alın molla deyin, maşallah. Deməli, sizin də hədiyələriniz var. Gəl elə mən dillənəm. Siz, bax, Fəxriyə xanım artıq ətirdən istifadə eləyir. Siz bizə nə gətirmişsiniz? Məndə əvəz-əvəzdir. Siz bilmirsiniz, Fəxriyə xanım gedəndən sonra ondan nə qopardacağım? Nə verirsiniz bizə? Biz əllərimizlə hazırladığımız, 150 dərəcədə bişirdiyimiz keramika qabları. Doğrudan bunlar siz hazırlamışsınız. Bəli. Nə danışırsınız? Deyir, Kuznetsov'du. Kuznetsov'du. Allah rəhmət eləsin Nəsibə Zeynalovaya. Bu kimin hədiyəsidir? Fəxriyə xanımın. Fəxriyə xanım hədiyələr gəlir. Mən deyəsəm bu gün yeni il, elə bir ki yeni il. Həm də doğum gününüz yaxınlaşır da 31 tarixində. Yeni il qabağıdır, amma mən elə hiss edirəm ki, elə ki mənim ad günümdür. Bəli, 31 dekabrdır əziz tamaşaçılar, doğum günüm. Çox xoşbaxtam bundan və elə hədiyələrin İçindəyim, bu da Zeynəb xanım. Böyük maşından gəlmişsiniz, balaca maşındansınız. Yox, rahat olmayın. Mən təşkil edirəm. Hədiyələr sıxacaq maşından. Nə gözəl Zeynəb. Yeri gəlmişkən, hörmətli tamaşaçılarımız, mən qeyd etmək istəyərdim ki, Zeyni Parfümə dərin təşəkkürümü bildirmək istəyərdim mən. Qonaqlarımız üçün Zeyni Parfümdən eksklüziv ətirlərini təqdim edirik və 2015-ci ildən fəaliyyət göstərir. Öz peşəkar parfümləri və yüksək qalıcılığı ilə ətirləri çox tanınır. Zeyni Parfüm müştərilərini sevindirmək üçün dayanmadan kampaniya, endirimlər, hədiyyələr paylayır. Instagram səhifəmiz var, zeyniparfum.az 055-540-66-66 siz də alın, istifadə edin. Və qeyd etmək istəyərdim, yer gəlmişkən saçım üçün də dərin təşəkkürümü bildirmək istəyərdim mən. Burada fəaliyyət göstərir Xətay rayonu Gəncə prospektində Barber Shop 23. Anar İsmailova saç ustasıdır, dizayndır. Həmçin stil baxımından da siz onun belə deyim də müraciət edə bilərsiniz. 050-420-75-07 əlaqə nömrəsidir. Və xeyirli axşamlardayıq, hörmətli tamaşaçılarımız. Bir-birindən gözəl burada qonaqlarımız var. Amma Lalə xanımdan... Sakit oturdu. Ne kazanım geldi, ürəyin də yervə geldi. Bir mahnı gəlsin inşallah sizdən. Gedə də bilərəm də kazanım geldi. Gəlsin Lalə Məmmədova. Xeyirli axşamlarda Kanal S-də öz gözəl ifası ilə.
Bravo, bravo, bravo. Təşəkkür edirəm. Samira da deyəsən oxumuşdu bu mahnını. Valla elə hamı demək olar ki, oxuyub. Əslində bu mahnını Mübariz Tağıyev. Mübariz Tağıyev. Ən gözəl ifaçısı. Mən nə deyirsiniz deyin. İnanın 90'lar... Samira pis oxumdur. Yox, 90'lar proyektində də, istəyir, sonuncu Darıxmışam albumində də, bunlar hamısı oxunmuş mahnılardır. Mən hamısını ifa eləyənə sonra bir kəlmə dedim. Biz nə qədər gözəl ifa eləsəydik, onların ilk ifaçıları qədər olmayacaq. Mühürünü vurar, cavan oğlan Mübariz Tağıyevdir. Salamlayırıq buradan da Mübariz müəllimi. Bu dəqiq oturub Albalı bağlarında bizə baxır. İlxan müəllim, darıxmırsınız ki? Yox, valla bu qədər gözəl insanların ətrafında mən sizdən danışacağım, baxmayaraq ki, bizi podiumə qaldırmasanız da. Mən siz, deyən, siz özünüz necə kilosuz, nə qədər də çəkiniz? Bizə buradan bura rişxənd edirsiniz Zeynəb xanımla mənə. Yox, mən 2017-ci ilə qədər model kimi fəaliyyət göstərmişəm, amma artıq təşkilatçıyam. Bu təşkilatçılığın bir ağırlıq olmalı deyə yox. Amma yəni, məncə boy buxun öz sözünü deyirdi. Vəli, 2 metri keçmişsiniz maşallah. Allah ömür versin. Təşəkkür edirəm, çox sağ ol. Necə gedir işlər? İndi hansı, belə deyim də, işlər üzərində işiniz var? Hal-hazırda ekranlarda da göstərəcəklər. Belə deyəsində çox, hal-hazırda biz çox isti-isti, çox gözəl bir dönəmə gəlmişik. Bugünkü efirin də təsadüfü vaxtı, bilmirəm, qismətimiz imiş. Bizim inşallah sabah yox, bir gün artıq böyük bir final mərhələmiz olacaq. İnşallah. Biz artıq müsabiqəmizi yekunlaşdırıb, bu ilki qayıblarımızı seçəcəyik ki, hansı ki artıq ölkəmizi təmsil etmək üçün biz bu BD-də qarşımıza qoyduğumuz məqsəd üçün son hazırlıqlarımızı tamamlayaq. Belə deyim, işlərimiz çox əladır, iştirakçılar çox həyəcanlıdır, amma düşünürəm ki, hər şey çox əla keçəcək, yüksək səviyyədə keçəcək. Bu arada hər biriniz dəvətlisiniz. İnşallah, əgər siz orada varsınızsa... Təbii ki, hər şey gözəl də olacaq, yüksək də olacaq. Təbii ki, o ilk növbədə sizin gözləriniz də onları gözəl görür. Mənə elə gəlir ki, nə qədər belə müsabiqələr olsa, nə qədər bax belə işlərə imza atılsa, nə qədər gözəl olar həqiqətən də. Əlbəttə ki, amma yenə deyirəm, bizim yaşımız, bilirsiniz ki, biz hələ ki gənc nəsil olaraq bu işləri davam etdirməyi, daha da inkişaf etdirməyi istəyirik. Amma bizə də əlbəttə ki, bu sahədə, bu işdə yol göstərən insanlarımız var. Yəni, mən bu Best Model Azərbaycan üzərində işlərimizə başladığım ilk gündən dəyərli Fəxriyyə xanımızın həmişə dəstəyini almışam ilk gündən. İnşallah ki, bu həmişə axarlı olar. Bədimdə yaxşı mənada məsləhətlər verib. Çünki təşkilatçılıq çox kənardan bir tədbirin təşkil olunması nə qədər asan görünsə belə, daxil olaraq həddən artıq çox bunun gərginlikləri, stresləri, çox xırdalıqları var. Amma ki, sahənin özü əgər burada bir dəbdən, bir necə deyim, modadan söhbət gedirsə, siz veriliş başlayanda Fəxriyyə xanımı necə ki təqdim etdiniz, moda ikonası kimi. Yəni, ciddən deyirəm, bizim də baxıb BD-də bu sahəyə həvəsimiz yaranan yaşımızdan axtardığımız, araşdırdığımız insanlardan biridir. Yəni, mən də belə deyək, çalışıram, görüntülərdən də görürsünüz. Bu, bizim ötən il Crystal Hall-da təşkil etdiyimiz müsabiqənin görüntüləridir. Yəni, çalışıram hər şeyi, əlbəttə ki, dünyadakı olan kriteriyalar üzərindən. Təşkilatçılığı tam yüksək səviyyədə, hansı ki, iştirakçılar da bura qoşulmaq istəsinlər. Nəinki Bakıda, bütün Azərbaycanda, belə deyək də, bizim istədiyimiz minimal kriteriyalar. Boydur, biraz görünüşdür, biraz gözəl nitqdir, əlbəttə ki, plastikası da yerində olan hər bir gəncə. Biz istəyirik bu qapılarımızı açaq, şəraiti yaradaq. İnşallah, inşallah bu barədə söhbətimiz davam edəcək. Çox qısa aramız var, hörmətli tamaşaçılarımız. Kanal istə, xeyirli axşamlarda məni sizdən, siz də məndən reklamlar ayırır. Hörmət tamaşaçılarımız, bizə yenicə qoşulmuşsunuzsa, Kanal S-dən sizinlə xeyirli axşamlarda canlı-canlı biz izləməkdəsiniz. Bugündən etibarən bizə tamaşa edirsiniz. Saat 23-ə qədər proqramımız davam edəcək və ekranda artıq siz bizim əlaqə nömrələrimizi görürsünüz. Həm şəhər nömrələrindən, həm WhatsApp vasitəsilə, həm Instagramın direct bölməsində də yaza bilərsiniz arzu və istəklərinizi. Təbii ki, bizə yazanlar da var. Sabah məlum səbəblərdən proqramımız yayımlanmayacaq. Üçüncü gün qonaqlarımız var. Akademik Milli Dram Teatrının aktyoru, xalq artisti Nurəddin Mehdixanlı bizim qonağımız olacaq. Xalq artisti Gülyaz Məmməd var burada olacaq və Amil Həsənoğlu da təşrif buyuracaq bizim xeyirli axşamlara. Və bizə yazanlar var. Salam axşamınız xeyir olsun. Necəsiniz? Sizi Xaçmaz şəhərinin Elmandı
Elmandır Xaçma şəhərindən bizə yazan. Sizə çoxlu-çoxlu salamlar var. Lalə xanımı çox sevirik, çox istəyirik. Xahiş edirik, səsləndirəsiz sizin verilişinizə daima. Baxırıq, sevirik sizi də. Sonra bizə Salyandan yazırlar bizə. Babək adında bir tamaşaçımız hal-hazırda bizə tamaşa eləyir. Orucov Babək bizə baxır. Elə mən də Babək salamlayıram. Deyir, qonaqlarınız gözəldirlər, möhtəşəmdirlər. Və qısa arada deyəsən, sizə də SMS gəldi. Hə, Zeynəb xanım, sizdə də qazan davası idi deyəsən. Hə, deyəsən qazan da. Kimə qazan borcusu? Tamatın pul borcu var, sizin qazan. Kimdən götürür? Mənim əmim oğlu qazanım aparmışdı. Sizin qazan apar. Ləlan bir təəssüs elə sizdə. Onun davasını eləyirdi. İndi zəngilə qazan efirdə görüb deyir ki... Gedən kimi qaytarın, lütfen. Ölümlü kimi dünyada bilmək olmaz, nə olar. Yer gəlmişkən, bayaq hədiyələriniz Fəxri xanıma təqdim elədi. Çox xoşuma gəldi. Limonun həm orada bütövləri var, həm də dilimlənmiş limonlar var. Fəxri xanım onu təqdim elədi. Sonra burada bir qəşən qız siması görürəm. Bu Lalə xanımadır. Necə gözəldir bu, necə qəşəngdir. Oxşayır hə Lalə xanımadır. Lalə xanıma heç kim oxşaya bilməz. Elə gözəlləşir ki, maşallah. Görün necə paltarın rəngi ilə, güllərin rəngi. Zeynəb xanım, necə istədik? Lalə xanım fikir verin, bugünkü qeymimizlə. Görürsünüz, bugünkü qeymimizlə çiçəklərin rəngi. Çox sağ olun. Eyni tondadır, necə maraqlı, görürsünüz. Mənim evinizə yaraşacaq. Yeni evimə çox yaraşacaq. İnşallah xeyirlidir. Təzə ev gördüyü yeri. Çox təşəkkür edirəm. Elxan bəyə gətirməmsiz deyəsən, yox, yoxsa? Elxan bəyə onun içindən gəlir. Bizə bu boydadırsa Elxan bəyinki, bu boydadır. Başlayır elə mənim boyumda olan. Bu da qəşəyindir, gözəldir. O da sizindir. Təşəkkür edirəm. Tərxan, bəyəndiniz yoxsa yox? Mən təbii ki, həm bəyəndim, həm də demək istəyirəm ki, nə qədər çox bizim interyerimiz, evimiz, ətrafımız, bilirsiniz? Əsas odur ki, orada zövqlü və təbii interyeri bəzəyəcək bir əl işlərimiz olsun. Nəyə görə onu vurguluyuram ki, bizim öz rəssamlarımızın, öz sənətkarlarımızın, düzdürmü? Amma, məsəl üçün, daha çox satışda biz görürük ki, xarici ölkələrdən gətirilmiş suvenirlərdir. Mən deyirəm ki, yox, biz hamımız... Öz əl işlərimizdən istifadə idi, öz sənətkarlarımızın gözəl əl işlərindən, öz rəssamlarımızın tablolarından. Onlar daha böyük enerji verirlər, sanki onlar canlıdırlar, sanki onlar gözələşdirirlər məkanı. Süni nə varsa onları mən düşünürəm ki, istifadə etməyək. Deməli, bax, bu təbii. Elxan bəy bayaq dedi, Fəxri xanım, ümumiyyətlə, Fəxri xanımı mən hər dəfə, yəni dəbdən danışılanda, modadan, bu xanımın əməyi doğrudan da, mən ancaq onun göz qabağına gəlir. Allah Rəfiqə xanıma qəni-qəni rəhmət eləsin, onu elə gözəl bir gündə, elə onu gözəl bir məqamda dünyaya gətirib ki, 31-i tarixində, Dünya Azərbaycanlarının həmrəyliyi günündə, yeni il günündə, özü də maşallah, maşallah. Yəni, və gözəllikdən da, bir var ki, gözəllikdən söhbət eləyən, məsələn, dəb kraliçası elə olmalıdır. Mən hərdən Fəxri xanıma deyirəm, Fəxri xanım, səni süzürəm, səndə bir qüsur axtarıram, tapa bilmirəm ki, onda nə qüsur var. Gözlər gözəl, qaş gözəl, sima gözəl, qeyim bir-birindən gözəl, hər şey belə deyil, mükəmməldir. Çox sağ olun, çox təriflədiniz mənim. Yox, tərifləmirəm çox. Yox, çox sağ olun, çox təriflədiniz. Amma Fəxri xanım da var, Fəxri xanım gəzməyi də çox sevir. Bir dəfə botanika bağında biz gəzdik, məni bir-bir oradakı ağaclarla, bir-bir orada məni bitkilərlə, hətta getdik orada balıqlar falan da var idi. İndi bax, ora gözəl rekonstruksiya olur, təzə layihəsi o qədər gözəldir. Ondan da gözəl olacaq. Söhbət bizim, bəli, botanika bağımızdan gedir. Yenə gedib gəzərik. İnşallah. Yəni, mən həmişə hazıram. Təbiət elə bir məfhumdur ki, o insanı canlandırır. İlham mənbəyidir, gözəllikdir. Bir də ki, təbii ki, xavadır, oksijəndir. Düzdür, hamısı faydalıdır. Hamısı gözəldir. Hamısı gözəldir. Çox sağ olun. Mənim çox təriflədiniz. Çox. Bilmirəm, siz təriflədiniz, amma bilmirəm. Tamaşaçılar yazsınlar. Yaxşı, yazsınlar. Nə yazsaz onları da oxuyacaq. Yazsınlar, razıdırlar mı onlar? Nə yazsaz onu da oxuyacaq. Bax, yazırsınız. Artıq ekranda göstərilir də bizim Instagram səhifəmizdə, həmçinin WhatsApp nömrəmizdə və şəhər telefonundan zəng də vura bilərsiniz. Yer gəlmişkən, bir daha da qeyd etmək istəyərdim ki, Spend Time Plus
Plus dərini qısa müddətdə bərpa edən bir kremdir. Bizim sponsorumuzdur. Dərinin infeksiya riski olan bütün növ zədələnmələrində sıyrıntı, cızılma, aşılanma, yanma, o cümlədən ayaqların xorası, yataq yaraları, uşaqlarda və böyüklərdə bişməcələrdə lazer epilyasiyasından sonra dərini bərpa etmək üçün istifadə olunan unikal bir vasitədir. Dərini qısa müddətdə nəmləndirir, yanma hissini aradan qaldırır, infeksiya almağa qoymur və qısa müddətdə də bərpa edir. Təmizlənmiş yaraya və dərinin zədələnmiş nahiyəsinə sutkada 1-5 dəfə çəkə bilərsiniz. Həkiminizlə məsləhətləşin və iç yəlisini də mütləq oxuyun. Növbəti bizim sponsorumuz var. Onu da diqqətinizə çatdırım ki, Gripov siropdur. Uşaqlar üçün grip və soyuq dəymə əleyhinə bir vasitədir. Xüsusən də uşaqlar arasında soyuq havalarda qızdırma, burun tulması, burun axma kimi hallarla hər birimiz üzləşirik. Belə halları aradan qaldırmaq üçün uşaq və yeniyetmələr üçün nəzərdə tutulan Gripov sirop unikal bir vasitədir. Qızdırmanı salır, burunda tıxanaqlıq, burundan axıntı, askırma, burunda və gözlərdə qaşınma hissini aradan qaldırır. Banan dadı olduğu üçün uşaqlar tərəfindən rahat da qəbul olunur. İçərisini oxuyun və qeyd etmək istəyərdim, həkiminizlə də məsləhətləşin bax bunu alanda. Təşəkkür edirəm və xeyirli axşamlar davam etməkdədir. Hər birinizə xeyirli bir gün arzulayıram, xeyirli belə deyim də gecə arzulayıram. Bizə sevə-sevə baxın, tamaşa eləyin və Zeynəb xanım, Zeynəb xanım, söhbətimiz davam eləyirsə, mənim üçün maraqlıdır. Sizin öz sevdiyiniz rənglər hansı çalarlardır? Bütün rəngləri sevirəm. Yerində istifadə olunan bütün rənglər yəni gözəldir. Yerində istifadə olunur. Bəli. Yaxşı, necə, hansı yaşdan sonra müraciət eləyə bilərlər sizə? Ümumiyyətlə, xüsusi belə deyim, vaxtı, dönəmi varmı onun? Yox, yox, yaş həddi yoxdur bizdə. Yəni, 5 yaşından. Məsələn, mən Gülyanaqla Gülyazı da qoltuğuma vurub gələ bilərəm də yalnız. Əlbəttə gələ bilərsiniz, heç bir problem yoxdur. Aha. Hətta mən təklif verə bilərəm ki, mən bilirəm ki, incəsənət insanları, məsəl üçün, bu müğənni xanımdırsa, onun mütləq rəsim qabiliyyəti var. Bilmirəm, mənə elə gəlir ki, incəsənət Lalə xanım, doğrudur mu? İncəsənət insanlarında elə bir ki, bir neçə istiqamətdə istedad var. Mən, məsəl üçün, bir çox bizim gözəl müğənni xanımları tanıyorum ki, onlar həm də rəsim çəkirlər. Məsəl üçün, Fidan xanım, Qasimova çox gözəl rəsim çəkir. Yəni, bilmirəm, Lalə xanım, siz çəkirsiniz ya, yox, yəqin istəsə çəkir. Nəsə, cüzma qarar eləsəm də ya, səviyyədə deməzdim çəkirəm, amma çox yaxşı hiss eləyib onu zövq ala bilirəm rəsim əsərlə. Yəni hansı ölkədə oluramsa olum, mütləq gedib qaleriyaları gəzirəm. Mənim sevdiyim bir işdir. Bir də toxumanı, məsəl üçün, uşaq vaxtı toxumanı bilərdim. Adicə sizə bir söz deyim, amma sənət qadınları hətta mətbəxə keçəndə belə əl qabiliyyətləri gözəl olur. Çünki hiss eləyirlər, ərzaqları da hər şeyi hiss eləyib eləyirlər. Yəni, hər belə deyim də, sənət adamı da qurman olmur. Yəni, mətbəxtdə hər xanım da belə deyim də, öz sözü... Yox, qurman yeməklərin dadına baxandı, amma yeməyi bişirəndən danışıram mən. Hə, bişirəndən də, hə. Yeməyi bilirsiniz, sən yaman bişirsən, mənə qazanı görə. Lalə xanım, bir ara belə deyim də, oxuduğunuz mahnı var idi, bu şəhər ikimizə dar, o da böyük rezonans oldu, çox sevildi, günü bugünə qədər aktuallığını itirmir. Muradındır da, dostumuz Murad Arifin. Yaxşı, nə oldu siz o cürünə ona popülarlıq gətirəndən sonra başladı özü də tək oxumağa? Yəni, belə almışsınız. Yəni, mövzu yox idi, yəni dava salmaq istəyir. Yəni ki, bunu sizə təqdim eləyib də, siz də onun öhdəsindən gözəl gəlib, oxuya bilərdi bir 10 ildən sonra, 15 ildən sonra. Öyle də 10 il keçdi də demək olar ki, 7-8 il keçmişdi, Murad 1-2 il bundan qabaq onu. Yəni, özü dedi ki, Lalə, mən də istəyirəm bunu oxumaq, yoxsa... O mahnı onun mahnısıdır, mən ifaçılıq hüququm var. Xərç etmişik, almışıq, aranjman eləmişik, oxumuşuq. Mahnını almaq o demək deyil ki, sən onu ömürlük varisi sayılırsan, xeyr. Amma neçə ildə müddəti var da deyəsən? Onun müəlliflik hüququdur, mənim isə ifaçılıq hüququm var. Mən mahnını ifa etmək üçün, yəni hansısa bir qanarar təqdim edirəm, amma mən mahnının müəllif hüququnu artıq orada böyük məbləqlərdən, Onun Muradın ifasında xoşunuza gəldi. Oxumalıdır da, o bizə oxuyub təqdim. O mahnının anasıdır, atasıdır. Mən necə deyə bilərəm ki, ona necə deyə bilərəm? Hə, də indi Mübariz Tağıyev desin ki, mənim neçə il bundan qabaq oxuduğum mahnını Lalə Məmmədov oxuyub, Samirə xanım oxuyub, bunları deməm. Yox, bunun bir söz deyim, biraz ciddiyə gedir söhbət. Məsələn, mənə deyəndə ki, adicə ki, məktəb illərini bilirsən, Lalə, səndən yaxşı oxuyan olmayıb və olmayacaq. Mən bu fikirlə razı deyiləm. Bəlkə ola bilər, indi hələ ki, olmayıb. Amma kim ona qarant verə bilər ki,
Günün birinde elə bir gözəl səs sahibi çıxıb, elə gözəl onu məndən də gözəl ifa eləyə bilər. Lalə xan, ola bilər, amma və siz ona mən... möhür vurdunuz. O artıq məktəb illərinin himnidir o. Aygün Səmədzadənin bəstəsi və siz onu himnə çevirdiniz. Anar, onu başa düşdüm. O demək deyil ki, məndən yaxşı oxuyan olmayacaq. Onu kim deyə bilər? Deyə bilərsiniz. Heç kəs deyə bilməz. Məktəb illəri gələndə Lalə xanımın mahnısı gəlir də göz önünə. Adam istəyir təzədən birinci sinifə getsin. Təbii ki, bu assosiasiyadır. Amma mən sizə deyim ki, dəbdə də belə bir məfhum var ki, məsəl üçün 20 il keçəndən sonra o dəb müasir dizaynerlər tərəfindən yenidən işlənilir. Yəni, bu normaldır. Bu, məncə, hətta bu müsbət haldır. Amma təbii ki, təbii ki, kimin hansı ifa qəlbinə yol tapırsa, təbii ki, Lalə xanımın ifası onu da içində zümzümə eləyir, eşitmək istəyir. Amma yeni gələn nəsil, o da ki, bax, bu il neçə mahnı oldu deyəsən, aranjiman oldu, yenidən ona nəfəs verildi və trend nəğmələrə çevrildi. Düz, dünya mənim, dünya sənin. Bəli. Bax, bu il o mahnı yenidən təqdim olundu, rock stildə. Baxmayaraq ki, neçə il bundan qabaq Niyamətdin Musayev onu. Bəli, Niyamətdin müəllimin və trend oldu. Yəni, əsas odur ki, mahnı oxuna bilər. Ya dəb yenidən gələ bilər. Amma Fəxriyyə xanım, Lalə xanımın mahnısına heç kim cəsarət edib yaxınlaşmasın. O möhürünü vurub, o gözəl oxuyub, o balaca canı ilə sənətkardır. Lalə xanımın səsi valla bu dəqiqə çox müğənnidə yoxdur. Yəni bu səs də oradan da qeyri-ordinar bir səsdir. Siz onu mənə, yəni mənə baxıb deyirsiniz, mən bütün Lalə xanımın bütün konsertlərində olmuşam. Leyli Məcnun operasında Leyli xanımın, mən Leyli obrazını canlandıranda o tamaşada olmuşam. Mən Lalə xanımın böyük pərəstişkarıyam. Mənə baxmayın, tamaşaçıya baxmayın. Lalə xanımla desə iş birliyinizdə olub sizin. Əlbəttə, indi icazə versəz, mən Fəxriyyə xanım çox təvazökar xanımdır. Və o bizim deyirlər axı, bir izlə getmək daha rahatdır. Amma o izi açmaq ən çətindir. Məsələn, biz onu niyə dəb kraliçası adlandırırıq? Çünki o ilklərdəndir. İlk bizim Azərbaycanımızda, yeni qurulmuş Azərbaycanımızda o deyirləri ilk qaran quşlardan. Bax, Fəxriyyə xanımın o işi danılmazdır. Mən onunla çalışmışam Şalaxo klipində və deyim sizə ki, o xanımın işinin gücünün çox olmasına baxmayaraq özü şəxsən gəldi, bir-bir paltalları yadımdadır, seçdi, buna da baxın, buna da baxın. Doğrudan da gözəl iş birliyimiz oldu və bir də Fəxriyyə xanıma bir vətəndaş kimi, sənətçi kimi də yox, bir vətəndaş kimi bir minnətdarlığım var. Mənə bax, burada əyləşənə hər kəs razılaşacaq. Biz tez-tez qastrollarda oluruq. Və Fəxriyyə xanımın yaratdığı bizim Azərbaycan, ilk Azərbaycan brendi olan həmin o Nuray, Caspian Rose. Caspian Rose yeri gəlmiş ki, mənim sevimli ətirlərimin sırasındadır. Azərbaycanın hüdudlarından kənarda, inan bizim nə qədər həmvətənlərimiz var, adam qürurla onlara o parfümləri təqdim eləyirdi. Və o parfümlər hər yanda tapıla bilməzdi. Çünki o sırf Azərbaycana, sırf Fəxriyyə xanımın seçimi, onun bəyəndiyi iyilərdir. Onu hər dəfəsində danışanda mən Fəxriyyə xanıma dedim ki, Fəxriyyə xanım, çox sağ olun, nə yaxşı siz bu linyanı buraxmışsınız. Bu parfümlər bizim Azərbaycanımızda var. Öz məhsulumuz, bəli. Biz gedəndə bir suvenir götürürük özümüzlə, hansı nə bir tar kamança, qız qalasınca, bir də yanında bir parfüm. Elə bir tamamlanır hədiyə, valla düzün deyirəm. Və bir də çox gözəl ətirlərdir. Əbəs yerə demirə, deməli sizdən elə ətir gözləyir Lalə xanım. Nə? Hədiyyə də eləyib Fəxriyyə xanım, sağ olsun. Sağ olsun, təşəkkür edirik. Amma sonrasında mən özüm o ətirlərin alıcısıyam. Açıq deyirəm. Və bir daha da qeyd edim ki, Elxan Paşayev buradadır. Best Model of Azərbaycan Beynəlxalq Model Müsabiqəsinin Azərbaycan üzrə direktorudur, həm də təşkilatçısıdır və bayaq öz işlərinizdən danışdınız, elədiniz. Yəni, bu müsabiqə bitir. Növbəti, belə deyim də, növbəti bir işinizə nə vaxt start verirsiniz, nə vaxt başlayır bura? Hansı yaş, belə deyim də, dönəmində insanlar müraciət etməlidirlər, bəylər, xanımlar, hansı, belə deyim, ölçüdə, çəkidə olmalıdırlar? Belə deyim, biz bu pandemiya dövründə bilirsiniz ki, müəyyən bir dönəm qapanmalara getdik. İşlərimizdə bir sıra, belə deyim, yavaşlamalar oldu. Bizdə əslində model məktəbimiz də var. Model agentliyimiz də fəaliyyət göstərir. Hansı ki, sıfırdan, Lalə xanım necə deyir, o izi açmaq istəyənlər, hansı ki, biz çalışırıq doğrudan da həvəsi olan hər kəs. Həmişə biz böyüklərlə çalışmışıq, amma artıq bu ildən yeri bir qərar almışam ki, 2024-cü ildən etibarən, çünki çox
gözəl balalarımızın, balacalarımızın valideynlərindən çox müraciətləri var ki, bu cür böyüklər üçün müsabiqələr təşkil edirsiniz, bu cür əzəmətli müsabiqələr olur. Fəxri xan başda olmaqla nə qədər tanınmış və belə deyək də işinin peşəkarı olan insanlarla çalışırsınız və s. Bu baxımından artıq 2024-cü ildən etibarən düşünürük ki, inşallah model məktəbini yenidən aktivləşdirək. Hansı ki, haradasa belə deyək, 6 yaşdan, 5 yaşdan, 6 yaşdan etibarən, o qədər balaca. Bəli, çünki dünya praktikasında little modellar da var, yəni balaca modellər də var və bunlar həm çəkimlərdə, həm belə deyim, reklam çarxlarında çox mütəmadi istifadə olunur. Üzr istəyirəm, Elxan bəy, ümumiyyətlə, bəs geyimlər necədir? Sərbəstdir, yoxsa burada Fəxriyə Xəlifovanın birbaşa rolu, əməyi varmı? Vallah, mən siz, belə deyim, Lalə xanım az öncə Fəxriyə xanımın Nuray ətirlərindən, Kaspian Rose'dan danışdı, bəhs etdi. Amma mən daha çox bizim belə deyim, canlı şahidə olduğumuz belə deyim, əsərlərindən danışardım. Çünki mən bir təşkilatçı olsam belə, əlbəttə ki, Fəxri xanımda belə deyib, gözəl xanımlarımız üçün dizayn olunan geyimlərdir. Amma belə deyim, biz bu cəfilələri, moda nümayişlərini təşkil edirik. Milli ruh deyilən bir mövzu var. Bunun belə deyim, paltara yansıması nə dərəcə canlı, nə dərəcədə belə deyib, füsünkar ola bilər. Onun canlı nümunəsi Fəxri xanımın kolleksiyalarındadır. Bilirsiniz mi? Son Xurtbanı Natıvanla bağlı olan əsərini mütləq ki də görmüşsünüz, izləmişsiniz. Yəni, bilirsiniz, möhtəşəm ötəsi deyilən bir mövzu var, hansı ki, Qarabağımıza aid olan incilər. Bəyədim də, bir geyimə baxanda sən artıq o geyimin, necə deyim, mənası olaraq o nə ifadə etmək istədiyini artıq göstərir sizə. Və bu kolleksiyanı ki, bəyədim, təşkil edirsən, ən azından bəyədim, onun təşkilatçılığının məsuliyyətini üzərinə götürürsən, düşünürəm ki, necə ki onun ərsəyə gəlməyə bir möhtəşəmlikdir. Tanıtımın da bir möhtəşəmlikdir. Biz çalışırıq ki, ona bir beydim qatqımızı qataq. Xeyirli uğurlu olsun inşallah işbirliyinizdə. Fəxri xanım o qədər gözəl kəlağayları var. Ki, bəli, o qədər bəli, qəşəng kəlağayları var. Bəlkə mən satışda onlardan görməmişəm də. Mükəmməldir. Yeri gəlmişkən Zeynəb xanım, sizin də maşallah işləriniz göz qabağındadır. Danışdıq, amma mən istəyərdim ki, bəlkə növbəti dəfə gələndə bir canlı-canlı burada nəsə hazırlayasınız. Bilirəm, biraz çətin məsələdir. Yox, çətin deyil. Biz zaten master klaslara gedirik, ad günlərinə, hansısa tədbirlərə dəvət eləyəndə. Elxan bəy vurguladı da, biz rayonlara da gedirik, master klaslar dərs edirik. Gəncə, Lənkəran, Lənkəran ən ucuqar kəndinə biz getmişdik ki, hansı ki, ora normal maşından getmədik. Maşını saxladıq yolun ortasında. Nə maşınıydı? Səndə getməmişdi. Nəsə olub deyəsən, bir-birlərinə baxırlar, amma açmıyor. Yox, yox, maşının. Niva, Niva. Niva ilə getdik ki, ora yanı maşın heç cürə çıxmırdı da. Yəni, çox çətin məsələ idi. Biz elə yerlərə gedib, master klaslar, dərslər deyirik, uşaqlarla tanış oluruq. Çox gözəl bir bu faktor. Ona görə ki, biz bilmirik də əsl istedad, hətta gələcəyin dahisi harada yaşayır, düzdür. Şərt deyil ki, o mütləq paytaxtda, Bakıda yaşasın, o hər yerdə ola bilər və onları tapıb, aşkarlayıb, onlara örgətmək. İndi biraz bu, o biraz indi asanlaşıb bu, yəni ki, sosial şəbəkələr vasitəsilə. Həm də ki, həm sosial şəbəkələr, həm də ki, efir vasitəsilə. Mən nə qədər ki, sosial şəbəkələr inkişaf eləsə də, mən... Darıxmışam.
sende insaf yok mu? Bu ne ateş, bu ne otdu? Hele yine zulmün çok mu? Hele yine zulmün çok mu? Bilsen nece darıkmışam. Çağırıram çatmır elim. Uzadıram yetmir elim. Senin için esir kalbim. Senin için esir kalbim. Bilsen nece darıkmışam. Gözyaşımı silersen mi? Bir insafa gelersen mi? Özüm durup gelersen mi? Bilsen nece darıkmışam, bilsen nece darıkmışam, bilsen nece darıkmışam, bilsen nece darıkmışam. Rəhmətli sağ olsaydı, indi deyəcəkdi ki, Lalə çox nahaq bu mahnını oxuyub. Çox nahaq yerə başından böyük iş görüb bu mahnını belə aranjman eləyib. Amma Allah can sağlığı versin Faiq Süzəddinova. Gözəl əsərdir bu. Çox gözəl. Çox dəyişik bir formada işdi. Ümumiyyətlə, İlhamə xanımın bütün mahnılarda o qadın çox böyük ürəyi vardı. İfaçılıqda o çox cəsarətli bir ürəyi var idi. Və o ürəyi əlbəttə ki, onu kimi təkrarlamaq qeyri-mümkündür. Çünki özünə məxsusluğu var idi. Məncə, eybiyox, o dünyadan da olsa xeyir duasını verər mənə. Yer gəlmiş ki, o günlərdə Lalıçka əzizim, yəni o da dəyərli sənətkardır. Mən ona son beşiyim deyirəm. Brilliant Dadaşovadan söhbət gedir. Uzun illərdir ki, biraz aranızda soyuqluq var idi. Amma sən onun doğum günündə o qədər böyülük elədin. Mən şəxsən Brilliant xanımla da danışdım. O qədər böyülük elədin. Sənə, Allah sənin atava qəni-qəni rəhmət eləsin. Sənə verilən tərbiyyə. Allah sənin o anava can sağlığı versin ki, yəni kimsə kiminsə tutalım ayağına gedirsə, kimsə kimdənsə tutam, orada böyüdən, kiçikdən söhbət gedmir. Sənin böyük sənətin var, ürəyin böyüdür, sənətin böyüdür. Sən uzun illər o küslü qaldız. Düz deyə bir küslü davadalaş yox idi, amma hər şey gözəl idi. Artıq Brilliant Dadaşova və Lalə Məmmədova küsürlüyü yoxdur, Fəxriyə xanım. Bax, bu ildə də bu yadda qaldı, şükürlər olsun. Təşəkkür eləməzdim, elə bax buna görə də sənə. Və hörmət tamaşaçılarımız, qeyd etmək istəyərdim ki, Kanal S-də hər axşam sizinlə saat 21-də başlayan görüşümüz xeyirli axşamlardır. Bugündən etibarən canlı-canlı, cap-canlı görüşünüzə gəlirik. Saat 11-ə qədər proqramımız davam edir. Və qeyd etmək istəyərdim ki, təbii ki, proqramdan sonra qonaqlarımızla bərabər otura da bilərik, qəşəng çay da içə bilərik. Və qeyd edim ki, Zabrat 1-də yerləşən S-Cake Şirniyyat evinə müraciət edə bilərsiniz. Təşəkkürlər edirəm. Instagram səhifəmiz var, TikTokumuz var, Zabrat 1-dədir, 055-715-0143-dür. Bir-birindən gözəl şirniyyatlar bayramlarda, özəl günlərdə sizlər üçün sevgi ilə gözəl tortlar hazırlayır. Əgər siz də bu gözəl tortlardan sifariş etmək istəyirsinizsə, o zaman Said Paxlavadan ala bilərsiniz. Təşəkkürlər sizə. Və son dəqiqələrdə qeyd etmək istəyərdim ki, yazırlar bizə. Fəxriyə xanım, sizi nə yaman çox istəyirlər? Sumqayt şəhərindən yazıblar, Gəncədən yazıblar. Oy, Gəncə. Yevlaqdan yenə yazıblar, Naxçıvandan yazıblar. Hər yerə sonra salam. Sonra bir bunu oxuyacağım. Çoxlu salamlar deyirəm. Fəxriyə xanım, gözəl xanımdır. Axşamınız xeyir olsun, bəyənirik. Elə mən də bəyənirəm də, onu bəyənməyən var. Lalə xanım, sizə də salamlar var. Hətta bizə zəng vurub efirədə qoşulmaq istəyirlər. Üzürlü sayın, bugün alındıra bilmirik. Lalə xanım, bax düz 7 nəfər yazıb ki, Lalə xanım əməliyyat alıb mı? Yəni tamam fərqlidir. Deyin ki, bax sizə. Gözəlliyin sirli. Deyin də nə olar ki? Nə deyim mən? Bax nə deyim? Deməliyəm mən hər şeyi. Çağ altına, balta altına, nə bilim, düşmüsünüz mü, düşməmişsiniz? Gözəldir, baxın zövq alın, başqa da sual zad verməyin.
Yüngül olub, yüngül, yüngül. Zeynep xanım, sizi de soruşurlar. Deyirlər ki, elə podiumu o xanım yaraşır. Qoy Elxan kimler çok elə danışsın. Arıq-marıq axtarsınlar bunlar kimi. Hə. Yəni, əl işleri. Bax, bəzi valideynler yazırlar ki, uşağımızın, məsələn, var. Deyir, 5 yaşı var, cızma qarı eləyir. 4 yaşı var, cızma qarı eləyir. Zərfə xanım mənim bir-bir deyir. Deyir, necə müraciət eləyə bilərlər sizə? Bu Yekər Sənət evi Instagramda bütün məlumatlar vardı. Orada mı telefon nömrəsini əldə eləyib? Yəni bu əl işləri ki var idisi, bizə deyir. Bunların satış, yəni... satışı da var. Əlbəttə, korporativ satışı da olur. Tək tək gəlib özləri düzəldə də bilirlər. Elə mən bunu dinləyicilərimizdən birinə verim də. Zərfə xanım bunu apardı və nə dəyişəcək? Hə. Olacaq, nə olacaq, nə dəyişiklik olacaq ki? Bunu verirlər dinləyicilərimizdən birinə. Hə, Zərfə xanım? Soruşan kim ki maraqlanıb ona göndərək. Bəli. Hı-hı. Və sən Fəxriyə xanım da həsin verdi artıq. Yaxşı, təqribi bax bu balaca, bax bu, bunu neçəyə əldə etmək olar? Onda dəyişir qiymətləri. Çünki birincisi 50 şeydir, ikincisi də ki, məsələn baxırıq da, yəni çox eyni işdən çox olanda əl öyrəşir artıq. Qiymət fərqli olur. Məsəl üçün ölçü baxımından fərqli olur. Yəni biraz çox fərqli. İndirim falan yoxdur. Tamaşaçılarımız desələr ki, Ruhəngiz Allah verdi evanı bir verilişə aparanda deyirəm sənə aparılma, çatdırılma, quraşdırılma hamısı mənli idi. Evdən çıxarda bilmirəm axı onu. Xeyirli axşamların adını çəksələr endirim eləyərik. Bəli, xeyirli axşamların adı ilə gəlsəz endirimlər olunacaq. Və Elxan bəy, bilmirəm nə oldu, xoşunuza gəldi mi bu abu hava? Valla dediniz ilk dəfə canlı efirdən başlamışıq. Yəni özümü doğrudan da seçilmişlərdən hesab edirəm. Çox xoşdur mənə. Ayağınız düşərli olar inşallah. İnşallah, inşallah. Yəni, sınamışam, düşərlidir. Valla çox xoş oldu, yenə deyirəm. Amma Elxan bəy, zəhmət olmasa qalxardınız da ayağa. Geyimini istəyərdim, göstərsin bizim operatorlarıma. Ayaqqabıları da gözəldir. Mən də qalxım şərh eləyim, olar mı? Mən də qalxım şərh eləyim. Olar, expert. Olar, gözəl, gözəl. İstəyirsiniz bağlayın. İndi əsas odur ki, biraz da qabağa geçək. Əsas odur ki, məsələ nədədir? Maşallah, boy buxun görüsü də nə qədərdir. İndi bu kreat, bu avangard, bu klassik geyimin avangard versiyasıdır. Eyni pencəkdir, eyni şalvardır. Sadəcə biçimlərdə fərq var, bəli, proporsiyalarda fərq var. Yəni, mən düşünürəm ki, Elxan bu geyimdə özünü tam, özünü tapır. Əsas odur ki, hər geyimdə hər insan özünü tapa bilsin. Yəni, ona elə bir ki, o geyimdə o an həm rahatdır, həm özünü yaxşı hiss edir. Rahat hiss edirsiniz Elxan bəy özünüzü? Çox komfort. Elza Seyircahanın gözündən uzaq. Yox, yox. Bu arada Elza Seyircahanın zövqünü bəyənirəm. Yəni, kimlər bəyənir, bilmiyorum, mən bəyənirəm. Dava saldı qəhirdə. Amma yəni... İndi yenə tamaşaçılar bəyəndilərsə yazsınlar. Məncə bəyənərlər. Yəni, günlük həyat olaraq, yəni, zaten normalda çox casual deyək, bəydim, kokteyl tərzidir və yaxud da ki, yəni daha çox salaş tipində geyinməyi sevirəm, amma bu efirdir. Düşünürəm ki, efir üçün də çox pis də deyiləm yəni. Yox, kim dedi ki, mənim əksinə xoşuma gəldi ki, mən siqa. Bugün sözləşmişsiniz üçünüzdə bu qara geyimdə geyinməkdə, yoxsa necə? Biz Lale ilə fərqlənirik. Əzizim Lale ilə biz daha da yaraşıqlıyıq. Özləri giyiniblər, sözləşiblər axşamdan ki, qara giyinə belə eləyək, bu Lale ilə anar kölgədə qalsın. Elə şey ola bilməz. Vallahi yox. Məncə biz rəngarəngliyi Lale xanımı buraxmışıq. Yox, nə qədər də bu qara rəng bəlkə müzakirə olunur, hərdən tənqid olunur ki, çox qara rəngə üstünlük verir. Amma qara rəng hər zaman öz ona əsalət deyirlər də. Əsalət belə görünüşünü təqdim eləyir. Gecə efiri olanda da istər istəməz. Valla siz axşam... sarı rəngdə də geyinsəz, qırmızı rəngdə də geyinsəz. Bəli, ona deyilər gözələ al da yaraşır, şal da yaraşır. Təşəkkür edirəm. Gəl nəyləşin, gəl nəyləşin. Elxan müəllim. Hərdən Laləni doğrudan o qədər çox istəyirəm ki, canı da yoxdur. Elə istəyirəm, bax, belə möhkəm onu sıxan bağrıma basam, həqiqətən, ha. Bax, belə basam, bilmirəm onu, çox istədiyimi ona bildirəm. Saatlarla hərdən danışmaqlarımız var, Lalə əzimlə. Bir də görürsən, bir də baxırıq ki, saat 12-ni keçib. Deyirəm, Lalə, sən də get artıq, belə deyim də, vaxtıdır dincəlməyin məndən. Yıxıl yat.
Ve hürmet tamaşaçılarımız. Karşılıklı Dianar, karşılıklı Dianar. Teşekkür ederim, var olasam. Ve bizim baş sponsorlarımız var. Bunlardan biri Florence Tibb Mərkəzidir. 055-866-8444. Həsən Bey Zərdabi 78 ve ünvanında fəaliyyət göstərən Florence Tibb Mərkəzi özündə ən son standartlara cavab verən tibbin xidmətlərini birləşdirir. Ali dərəcəli həkim ama ginekoloq Arzu Məhərrəmovanın rəhbərliyi altında fəaliyyət göstərən Florence Tibb Mərkəzinin xidmət sahəsi çox geniş profilə malikdir. Beləliklə burada ginekologiya, andrologiya, terapiya, nevrologiya, pediatriya, uşaq ve böyüklər üçün stomatologiya, fizioterapiya, hicama ve zəli terapiyası, həmçinin Avropa standartlarına uyğun şəkildə təşkil olunmuş bütün növ laborator müayinələr mövcuddur. Qeyd edim ki, Florence Tibb Mərkəzində Amerika texnologiyası ilə hazırlanmış CO2 fraksional lazer aparatı ilə müalicə, ultrasəs və EKG müayinələri də təcrübəli həkimlər tərəfindən həyata keçirilir. Florence Tibb Mərkəzi həm də bütün növ laborator analizlərlə yanaşı EKG müayinəsi evlərə çağrı mərkəzi həyata keçirməkdədir. Dəyərli pasiyentlər odur ki, dəqiq və düzgün müalicə almaq üçün xarici ölkələrə getməyə ehtiyac yoxdur. Və dekabr ayının sonuna qədər Düz Fəxriyə xanımın doğum günü nə qədər siz orada 50% indirimlərdən yararlana bilərsiniz 31 tarixinə qədər. Yəni blomlar, yeni blomlar qoydurun dişinizə və dişləriniz də ərpdən təmizlənsin. Bu da hədiyyədir. Və bizim qeyd etmək istəyərdim növbəti ikinci baş sponsorumuz da Femina Xəzləri Qalereyasıdır. Femina Xəzləri Qalereyasında bəylər də ala bilərlər. Ağadda Şağayevin bir xəzləri var. Vasif Məhərrəmlinin bir xəzləri var ki, Nasbəri Dostəliyevanın qarderobunu açırsan bir 8-ə yaxın xəzli var. Siz də gedin Florence-dən sonra Feminaya, oradan bir-birindən gözəl, təbii ki, xəzlərdən alın. Təşəkkür edirəm sizə və hörmətli tamaşaçılarımız. Belə bizim dəyərli qonaqlarımız bugün bura gəldi. Hər birinə bizim üçün çox gözəl belədim də çiçəklər göndərdilər. Mən bir daha da təşəkkürümü bildirmək istəyərdim. Xatırlatmaq istəyərdim ki, bunlar, bu çiçəklər bizə hamısı təbii ki, göndərilir. Gözəl bir məkan var, gözəl bir yer var. Bax elə onlardan. Hamısından gözəl. Gülü zəhmət olmasa götürəyin. Ay Zeynəb xanım, sizə təqdim elədiyimiz gülü. Görün nə gözəl çiçəklərdir. Deməli güllərimiz bizə hardan gəlmişdi? Aa, zəngin çobanın gülləridir. Bir-birindən gözəl. Bəylər və xanımlar üçün gigboxların, güllərin ən kreativ və heç yerdə olmayan hədiyyələrin ünvanı zəngin çobandır. Və ən əsası odur. Mobil nömrəmiz 077-227-28-29 Həsən Əliyev 1 ünvanında fəaliyyət göstərməkdədir. Təşəkkür edirəm sizə. Və sonda daha bir belə deyim də təşəkkürlərim olacaq və təşəkkürlərimiz bitdi artıq və SMS-ləriniz gəlməyə davam edir. Zərfə xan bir-bir mənə bunları göndərir. Proqramımız davam etməkdədir, hörmətli tamaşaçılarımız. Və qeyd edim ki, xeyirli axşamlara hər axşam saat 21-də Kanal S-də tamaşa edirsiniz. Və bugün də canlı olaraq, bugündən canlı yayıma başladıq. Bugün bizi canlı olaraq saat 11-ə kimi izləyirsiniz. Əməkdar İncə Sənət xadimi Xələf Bəlovlar ailəsinin, mən deyərdim ki, ən nazlısı, duzlusu Fəxriyə xanım Xələfova. Dəb kraliçəsi mən ona deyirəm. Bugün bizim qonağımız oldu. Həmçinin Zeynəb xanım, bax bugün o boya işi olsun, nə bilim uşaqlarla çalışmaq, istedadlı bir xanımdır. İncə Sənətin bir qoludur. Balaca ilə gənc cavan canı ilə da bu işin öhdəsindən layiqincə gəlir. Elxan müəllim boyu, buxunu, geyimi ilə də elə burada çıxdı. Kimləri özünü göstərdi bilmirik. Mükəmməldir maşallah. Bundan da sonra səsi sorağı gəlsin yüksəkliklərdən. Və mənim əzizim Lalə Məmmədova. Elə gənc yaşında da dövlət başçımız tərəfindən əməkdar artist fəxri adına layiq görülüb. Maşallah öz gözəl belə deyim də ifaları ilə, mahnıları ilə, musiqiləri ilə hər kəsin belə deyim də könlünü oxşayır. Və bizim son olaraq qeyd etmək istəyərdim ki, top qatarımız, mən istəyərdim ki, platformamıza yaxınlaşsın. Bir proqramın əvvəlində təqdim elədi, bir də sonda. Gəlin görək, Azərbaycan klip dünyasında, son musiqi məkanında nələr baş verib, nələr cərəyan eləyir. Platformamıza yaxınlaşır top qatar, biz də izləyirik. Bizden onlara bir teşekkür. Bizi bizden.
Danışın, danışın. Siz deyirsən bir bizi çoxdan da görmür. Mənə savab olub bu üçlüyü birləşdirmək. Yox, biz Elxanla elə hər gün görürük. İnşallah 13-ü olan tədbirimizi yenə də burada da müzakirə edəcək. Necə olacaq? Elə şirin-şirin danışırlar, ayırmaq istəmir. Focul necə olacaq? Təqdimatlar necə olacaq? Ona görə ki, bilirsiniz necə? Bu mənim üçün də, Elxan üçün də və dəb sevərlər üçün böyük bir bayramdır. Bu da bizim bayramımızdır da. Əslində moda bayramı yoxdur. Peşə bayramları var. Müxtəlif peşə bayramları, onlar arasında moda bayramı yoxdur. Ən əsas da. Moda, geyim bayramı olsun. Gərək təsis eləyəm. Amma bizim üçün 13-ü yanvar bayram olacaq. Elə 31-in götürəyində, elə 30-sizin doğum gününüz. Kraliçanın doğum gününə vaxtısı elə həmin ərəfədə də etmək olar. O dünya Azərbaycanların həmrəylik günüdür. Hörmət tamaşaçılarımız, qeyd etmək istəyərdim ki, top qatarımız platformamıza yaxınlaşdı və qeyd edim ki, Roza Zərgərli Xingəl qonaqlığı verməlidir. Elə 9-cu vaqondan yeni mahnısı ilə giriş elədi. Axırıncı dəfə nə vaxt yığışdınız? Xingəlin hissi gəlir burnuma. Yığışmısınız, sən idin, röyəydi, hamımız bir yerdə idiniz. Heç olmasa qabaqdan qalandan artıqdan gətirərdim, biz də yiyərdik. Yaxşı, qələt deyilədim və dedim ki, yox, əslində röyə bir qrup açıb, bizim hamımızı saldırır. Xingəllər qrupu. Yox, xingəllər deyildi. Yazmışdı ki, Lublu Vasfisiq. Mən hamımızı sevirəm. Bir də gördüm ki, hamı yığışıb gedir, hamımız axşam hardayıq Roza gündə. Sağ olsun Roza, bir gözəl xəngəl bizə qonaqlığı verdi. Maşallah, özü açırdı ya xəngəl, videoda durub məndə. Bəlkə alıbardansa, inanmıram o yaya. Yox, özü yayırdı, özü pişirdi. Ramin gedib ardansa gəl Tamada da röyaydı da qəşəng. Yola verdik getdi. Nuş olsun, nuş olsun. Bugün yaman yeməkdən falan danışdıq. Vallahi. Və xəngəldən əgər danışırıqsa, xəngəlin belə deyim də biraz gedir belə deyim də o tərəfliyə gedir. Dağı aşırıq o tərəfliyə. Elə səhv eləmirəmsə, Qazaxda da hazırlığıyla qurutdu xəngəl deyirlər, amma Gürcüstanda da. Gürcüstanda. Valla mən Gürcüstanlıyam. Elə mən ona görə deyirəm. Elə bilir yalandan deyirəm. Mən ona görə deyirəm ki, heç olmasa sən irəli düşəsən ki. Ay anar xingəl nədir? Proqramdan sonra geyib xingəldə oturarıq. Yox, sizə qurbandır. Bütün ekip daxil.
Gürcistanlılar ürəyə açıq olurlar. Ne ürəyiniz istəyir? Tək istədiyiniz xəngəl olsa, özü də qurutdur. Qurutdur xəngəl. Qurutdur. Valla ilk dəfə bizim qonşularımız var idi. Bizə qurut gətirib verəndə, ay Allah, inanırsınız ki, daş kimi daş belə. Biz elə bildik peynir deyil, Xan bəy o. Mamam biraz onu istağa qoydu, elədi ki, oh, bilmirdi də. Qonşumuz buradan, Laləzər xanımı da buradan salamlayıram. Qurutdur, onu biraz xingəlin üzərinə ovursan, töksən, daş kimi deyin, adam baş partlayır, adam baş partlayır. Valla, icazə olsa, buradan mən öz mamamın deyim, əllərindən öpürəm. Mamamın xingəlindən yoxdur. Çox da işlərdən dolayı çox da gedib görə bilmirəm, amma o bilir ki, mən bir xəngəldi, bir aşdı, mənim iki favorim var. Elə Zərfə xanım da burada bir tər olma aşı istəyirəm. Sən nə istəmirsən ki, day? Sənə nə göstərirsən, desək mən. Və hörmətli tamaşaçılarımız, bugün möhtəşəm qonaqlarımız var idi. Bir-bir təqdim etdim sizə. Zeynəb xanım təşrif buyurmuşdu, Elxan bəy təşrif buyurmuşdu, Əməkdar İncəsənət xadimi Fəxriyə Xələfova və fəlsəfə doktoru. Gəlirsiniz sizinlə yekunlaşdıraq. Mahnı yoxdur. Mahnı yoxdur, artıq yekunlaşdıraq. Gəl amma yanıma. Hörmətli tamaşaçılarımız, bugünlük bu qədər. Gecəniz xeyrə qalsın.